Prezident İlham Əliyevin sərəncamı ilə Vahid Hacıyev Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarından Məsim Məmmədov isə Laçın rayonunda Azərbaycan Prezidentinin xüsusi nümayəndəsi təyin olunub. Xüsusi nümayəndəlik mövzusunun aktuallaşması struktur dəyişikliyi ilə bağlı suallar doğurur. Maraqlıdır, Prezidentin xüsusi nümayəndəlik institutunun miqyasının böyüməsi başqa ərazilərə də təyinatın baş tutması nədən xəbər verir? Mövzu ilə bağlı Global Info'a qeyd edən Milli Məclisin deputatı Hikmət Babaoğlu deyib ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdikdən sonra işğaldan azad olunmuş ərazilərimizdə ilk dəfə yeni idarə etmə formalarının tətbiqinin şahidlik edirik. İdarə etmədə Azərbaycan Respublikasının Prezidentinin səlahiyyətli nümayəndələrinin təyin olunması da ilklərdəndir. Bu proses təzə başlayanda proqnozlaşdırmışdıq ki, növbəti mərhələdə həmin forma institutlaşa, idarə etmədə yeni metod kimi bütün Azərbaycan ərazisinə şamil olunacaq nə qədər genişlənə bilər. Bu da özlüyündə yeni icra hakimiyyəti funksiyasını yerinə yetirən institutlaşmaya gətirib çıxaracaq. Proqnozlar özünü doğruldur. Son sərəncamlardan da göründüyü kimi, sözü gedən istiqamətlərdə addımlar atılır. Azərbaycan Respublikasının konstitusiyasında yerli icra hakimiyyəti orqanlarına təyinatla bağlı Azərbaycan Prezidentinin səlahiyyətləri var. Acaq yerli icra hakimiyyəti orqanlarının struktur tərkibi və forması digər qanunlarımızla müəyyənləşdirilir. Bu istiqamətdə konstitusiyon maneə yoxdur.